mitinqə gəlməkdə məqsədiniz? Məqsəd saxta seçkilərin nəticələrinə, qeydirmə nəticələrinə etiraz eləməkdir. Daha xanım, eyni ilə, yəqin ki. Saxta seçkilərə etiraz eləmək və bu saxtakarlığa qarşı məvələ fikirləşən bütün vətəndaşlar özünü geri qoymalıdır və azı seçkilərə qoymalıdır. Silahsız cəmatın üstünə bu qədər silahını töküblər. Silahsız əlyalı millətin üstünə bu qədər silahını qaldırıblar. Azərbaycanda qanun qayda yoxdur. Hər şey saxtadır. Hər bir şey saxtadır. Tək seçki yoxdur. Bütün seçkilərin hamısı saxtalaşdırılır. Bütün insanlara heç bir qanun, heç bir qanun işləmir. Hamısı da saxtadır. Ədalətsizlik, hər cür mərzilikdir. Anarxiya. Yavaş. İçərəmə. İçərəmə. Keç kənardan qocasına keçsinlər. Keç kənara. Keçin də. Bağla, bağla. Vətəndaşa əl qaldırma. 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 Ay Səyyad, ay Səyyad. Ay Səyyad. Allah qaldırma. Yemək qaldırma. Mətbuat önəldi, sən keçir. Vətəndaşa əl qaldırma. Vətəndaşa əl qaldırma. Vətəndaşa əl qaldırma. Vətəndaşa əl qaldırma. Sən mənə xahiş edilmərsən. Keçmirəm. Mən mətbuatam, keçmə. Jurnalisto! Jurnalisto! O jurnalisti! Jurnalisti! Əhməd! Əhməd! Gəl bura! Əhməd özünü təqdim elə. Əhməd İsmailov, jurnalistəm. Niyə sən saxladılar? Polisəm mətbuata, mətbuata müqamət göstərən məhsul tələb elədi. Mən saxladılar. Zəhmət olmasa ocaqlaşın. Zəhmət olmasa ocaqlaşın. Mən peşəmə fayda göstərim, mənə olma. Əlbəttə. Biraz qabağa çıx. Biraz qabağa çıx. Mətbuat amma. Arxa tərəfində, qırağdan çək, mani olma. Əhməd, sizlərin kanalıdır. Qırağdan çək. Zəhmət olmasa kesin qırağdan çək. Tərə bilirəm ki, işinə məşğul. Mənə işi öyrətmə. Ərliçə, əlin danış. Kesin qırağa, kes qırağa. Canarda, canarda. Seyrəl biraz. Biraz seyrə. Biraz seyrə. Biraz qabağa çək. Biraz qabağa çək. Canarda çək. Namusa da Arzuat Bəyliyin sanatçı nümayəndəsi yaptı. Seyrəl arkaya kadar. Lan boşal. Boşal birini. Lan boşal aşağıya. Kes aşağı diyorum.